Sabahınız xeyir. Sabahınız xeyir olsun. Çox sağ olun bizi burada qəbul edirsiniz. Atelinizdə qonaq edirsiniz. Sağ olun. İlk öncə sual vermək istəyirdim. Bu atel necə yarandı? Tarixçəsi nədir? Çünki başqa bir aurası olduğu bəllidir, tarixi olduğu bəllidir. Danışa bilərsiniz? Bəli. Deməli, bu otel 1896-cı ildə dikilmiş bir ev olub. Biz bunu ev şəklində almışıq. Sonradan bunu biz o evi restorasiya eləmək şərti ilə və ətrafını artırmaq şərti ilə yenə də hansı qədimi materiallardan istifadə eləməklə biz bunu gətirib bu ərsiyə çatdırmışıq 7 il ərzində. 7 ilə gəlib bu otel səviyyəsində çatıb. Bəs sizin burada özünüzə məxsus qiymət strategiyanız varmı? Deməli, bizim qiymətlər var. Bizdə qiymətlər heç vaxt dəyişmir. Bəzi yerlərdə kimi süni olaraq bayram günləridir, qiymətlər dəyişsin, özəl günlərdən isə qiymətlər qalxsın, düşsün. Bizdə 2 nəfərlik otaq, standart otaq, 80 manat səhər yeməyə daxil. Bu, həmişə belədir. Mənim üçün ən vacib yeməklərdən biri səhər yeməkdir. Səhər yemək qəşəng yediksə, günə bütün günümüz qəşəng keçəcək. Böyük ehtimal ki, sizdə orada xüsusi orqanik şeylər var. Bəli. Çünki onlar mağazada alınan şeylər deyil. Bəli, tam orqanik məhsullardan istifadə edirik biz. Samavar çayı, mütləqdir ki, yəni deyirəm, görərsiniz, elə bilərsiniz. Sizə özəldir bu səhər yeməyində samavar çayı? Yox, biz açdığımız müddətdən bu günə qədər həmişə bizim səhər yeməyində stolun başında samavar çayı olur. Mənim babam Şəkidə məşhur pitici olub. Bir dənə pitixana olub vaxtı ilə. O da mənim babam olub. Şirəli, dadlıların şirəli ləqəb olaraq dadlılar deyirlər bizim nəslə. Babamın da adı olub Şirəli, o məşhur pitici olub, mənim anam gəlib o evə gəlin düşüb bir, yəni 60 il bundan qabaq. Bu gün pitini mən burada aşbazlarıma yox, evdə anama pişirdirib gətirirəm. Biz bu günlərin, bu 3 gün ərzində tez-tez insanlara suallar veririk. Şəki sizin üçün nə deməkdir? Mən sizin üçün demək istəyirəm, Minəli Otel sizin üçün nədir? Mənim üçün hər şeydir. Ona görə ki, birinci növbədə mənim uşaqlarımın adını daşıyır. Minayə və Əli adından düzəllənib Minayə Otel sözü, Minayə sözü, Minayə və Əli sözündən götürülənib. Minayə mənim qızımdır, Əli də oğlumdur. Allah hamının balasını saxlasın. Və mənim doğuşluğumdur bu həm də. Onun görə də mənim üçün hər şey deməkdir Minayə Otel. Bizim bir xatirə kitabımız var, bütün qonaqlarımıza da veririk onu ki, çox xahiş edirik, özdə deyirik ki, bizim pisimizi də, yaxşımızı da yazın. Ki, o pisləri biz yığışdıraq ortadan. Əgər bir xoş olmayan bir şey varsa bizim qonaqlarımız üçün, biz onları dərhal aradan götürək ki, olmasın o şeylərdə. Və buranın mən işlədəndə bir prinsipim var mənim bu gündə. Mən özüm harasa istirahətə gedəndə ailəmlə, uşağımla yaşadığım problemləri istəyir qulluq baxımdan, istəyir hər baxımdan. Mən çalışıram ki, bura gələn mənim qonaqlarım qətiyyənə problemləri yaşamasın.